Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan İbrahim Kalını Milli Kəşfiyyat Təşkilatının rəhbəri vəzifəsinə təyin edib. Bu barədə Türkiyə Prezident Administrasiyası məlumat yayıb. O, indiyədək Türkiyə Prezidentinin sözçüsü olub. Xatırladaq ki, Türkiyə Milli Kəşfiyyat Təşkilatının sabiq rəhbəri Hakan Fidan Türkiyənin Xarici İşlər Naziri vəzifəsinə təyin olunub. O, bu postda Mövlud Çavuşoğlunu əvəz edib.